Deputatlar keçiblər bu binada. İyidən yaydı. İyidən keçə bilmirlər. Bakının Səbali rayonunun Yüzbəy Mürsəlov küçəsində bina qəzalı vəziyyətdədir. Bunu bina sakinləri deyir. Nə olsun deputatlar gəlirlər. Deputat gəlir məni seç. Seçirik. O salam mələk, əleyk salam. Kəqvariçəz, drastiya da sividani. Çıxıb gedirlər. Yoxdurlar. Kim kömək eləyir? İcra hakimiyyəti gəlmişdi. İcra hakimiyyəti. Hə, biz baxacaq, ərizəvəzi yazın, yığılın, hamımız köməkliyə eləyəcək. Köməkliyə, bax, bu da bizim köməkliyimiz. Kiminlə verdiləri? Amma kanunlar pulunuz adının vaxtında gəlirlər. Ev pulusunu ver. Sən bir dəfə nəsə gəlib eləyirsən burada. Bir dəfə remont eləyirsən, bir dəfə baxırsan binaya. Bütün bak görsen turbalarda da bir bak gelip baksınlar da cemaat burada heyvan kimi yaşıyor. Çok pis gaz gelir. Çok ya böyle çirkli gaz. Hava her gün pis. Her gün ben onu temizlemeliyim. Bir sürü temizlenmezse o ne olacak da? Dumakot bağlayacak, biz de boğacak. Mecburum. Motorunu, təzə motorunu diye yeşiyi gedek göstereyim. Oğru içinden aparırlar. Şikayet edilsin, ne polis gelir, ne bir şey gelir. Hiç kim gelip bir maraqlanmır ki, bu mehlede uğruq var. Ya günde birinin motorunu uğruyorlar. Bayağı işıq pulu gelirler alırlar, ev pulu gelirler alırlar, su pulu gelirler alırlar, gaz pulu gelirler alırlar. Ama evin şeraitine gelip çatanda hiç kimin vezine değil. Bir tane bak bu hisseye bak. Da maya kvartira pastrada. Bunları evi yanı, bak bu konuşunu, yukarı değil konuşuları. Uşaqlar üçün heç nə yoxdur və bir dənə şərait yoxdur uşaqlar oynamaq üçün. Bina pis vəziyyətdədir, avariyadır. O binanın vəziyyəti elə deputatların eləsi var ki, seçilməyə gələndə hamısı deyə düzələcək. Amma indi heç nə düzəl. 10 keçir, 10, 10, 15, 16. Nəvəmlə balkonda gəzdiyim yerdə, mən ikinci qrup əlilliyəm. Balkonda gəzdiyim yerdə böyrümüzdən gəlib böyük bir şpaklovka oradan düşüb yerə başımıza yaxşı dəyməyibdi. Xahiş edirəm. Böyük insanlardan, bu işə baxanlardan, şək bizə baxmır. Həqiqətən də baxmır. 7-8 ildə o qurulub qalıb, palçıq da orada dolub, şalalə kimi suyun hamısı gəlib. Oysa bizə keçə bilmirik. Mümkünatı yoxdur. Bina sakinlərinin iddiasına əsasən Səbali rayon icra hakimiyyətinin də fikirlərini öyrənmək istədik. Lakin cavab verən olmadı. Doğrudan gözəl mənzərə bax. Görürsünüz ki, bunu dənizin havasıları burada məsələ ilə bağlı 29 saylı Səbali rayon seçki idarəsində Milli Məclisə seçilmiş deputat Nigar Arpadarayı ilə əlaqə saxladıq. Ünvandan sırf bina ilə bağlı müraciət gəlməyib əslində. Biz də o ünvandan başqa məsələlərlə bağlı gəlibdir və biz orada sakinlərlə mütəmadi olaraq ünsiyyətimiz var da, yəni danışırıq onlardan. Bina ilə bağlı problem varsa, biz ona mütləq diqqət eləyəcəyik təbii ki. Özümə də bu məsələ önəmlidir. Əgər orada elə bir məsələ varsa, yəni bizə müraciət eləsələr sakinlər, təbii ki, bunu nəzarətə götürəcəyik bu məsələni. Çox